Yanacaq sərfiyyatı. Bu söz birləşməsini eşidəndə bir çox insanın halı pisləşir, nitqi pozulur. Biz Solo Auto komandası olaraq belə qərara gəldik ki, bu problemi aradan qaldırmaqda sizə kömək olacaq videolar çəkək. İnformasiya ilə sizi yormamaq üçün mövzunu bir neçə hissəyə böldük. Beləliklə, yanacaq sərfiyyatını artıran 6 səbəb Solo Auto-nun təqdimatında. Birinci hissə. Başlayaq təkərlərdən. Bəli, nə qədər gülməli səslənsə də təkərlər benzin sərfiyyatına yetərincə təsir edir. Əksər hava doldurma məntəqələrinə yaxınlaşdıqda bizə bütün təkərləri standart 2-2 etməyə məsləhət görürlər. Lakin istehsalçının bu barədə tövsiyələri var. Bu tövsiyələri biz sürücü tərəfdən qapını açdıqda lövhəcinin üzərində görə bilərik. Əgər sürücü tərəfdən bu lövhəci yoxdursa, böyük ehtimal yanacaq doldurma qapağının altındadır. Nəzərinizdə çatdırım ki, lövhəciyi düzgün oxumaq lazımdır. Sizin təkərinizin ölçüsünə uyğun və avtomobilinizin yükünə uyğun təzyiqi seçmək lazımdır. Təkərin ölçüsü demişkən, təkərin eni bir nə qədər çoxdursa, bir o qədər də benzin sərfiyyatı çox olacaq. 7-ci sinif fizika kursundan bilirik ki, örtüyün kvadratı bir nə qədər çoxdursa, bir o qədər sürtünmə çoxdur və təbii ki, mühərrik daha çox güc sərf eləyir ki, təkəri yerindən tərpətsin. Həmçinin diskin ölçüsü. Diskin ölçüsü bir nə qədər çoxdursa, bir o qədər də yenə də benzin sərfiyyatı çox olacaq. Çünki radius böyüyür və mühərrik daha çox güc sərf eləyir ki, təkəri bir dövr fırlatsın. Qısa məsafələr. Fərz eləyək ki, sizin iş yeriniz evinizə yaxındır və hər gün avtomobili işə salıb 3-5 km yol sürürsünüz. İş bitdikdən sonra avtomobili yenidən işə salırsınız və həmin yolu qayıdırsınız. Təbii ki, benzin sərfiyyatı çox olacaq. Çünki bu məsafədə avtomobilin mühərriyi normal işləmə temperaturuna gec gəlib çıxır. Və bildiyiniz kimi, və yaxud da bilmədiyiniz kimi, soyuq mühərriyi də benzin sərfiyyatı çox olur. Soruşacaqsınız ki, hava filtrinin benzin sərfiyyatının nə adiyyatı var? Gəlin baxaq. Ümumiyyətlə, alışmanın baş verməsi üçün nə lazımdır? 1. Yanacaq. 2. Oksigen. Bunların biri az olduqda və ya çox olduqda alışma düzgün qaydada baş vermir. Buna görə də hava filtri çirkli, zədələnmiş və yaxud da ümumiyyətlə olmayanda hava düzgün miqdarda mühərriyə daxil olmur və alışma düzgün qaydada baş vermir. Havadan danışmışkən gəlin hava ölçəndən də danışaq. Hava ölçən sıradan çıxdıqda həmin problem yenə də yaşanır. Çünki havanın miqdarını düzgün ölçməyib elektron idarə etmə blokuna yönəldir. Buna görə də yenə də alışma düzgün qaydada baş vermir. Oksigen sensoru, katalizatorun datçiki, lambda zond, kimə necə rahatsız elədi desin. Oksigen sensoru mühərriyin çıxışında, yəni çıxış kollektorunda, katalizatordan əvvəl və katalizatordan sonra olur. Söhbət nisbətən müasir avtomobillərdən gedir və alışmadan sonra qalan oksigeni təyin edir. Əgər alışmadan sonra oksigen qalırsa, bu o deməkdir ki, yanma düzgün qaydada baş verməyib və bu məlumat ötürülür elektron idarə etmə blokuna. Elektron idarə etmə bloku isə bu məlumatı tənzimləyib, ona uyğun benzinin püskürməsin və havanın gəlməsin tənzimləyir. Təbii ki, oksigen sensoru normal qaydada işləməyəndə benzin sərfiyyatı da artacaq. Bu mövzu haqqında çox mübahisə aparmaq olar. Bir onu deyim ki, alışma şamları mühərriyə uyğun olmadıqda və ya nasaz olduqda qığılcım yayılır və ya düzgün yaranmır və mühərrikdə alışma düzgün baş vermir. Təbii ki, benzin sərfiyyatı artır. Bu arada alışma şamları mühərrikdə olan problemləri bizə deyə bilər. Ətraflı məlumat bu videoda. Məncə siz deyil ki, farsunka tutulduqda və ya sıradan çıxdıqda yanacaq yanma kamerasına düzgün miqdarda daxil olmur. Detonasiya və digər buna oxşar problemlər baş verir. Təbii ki, bu hələ son deyil. Yanacaq sərfiyyatını artıran bir çox səbəb var. Əvvəldə qeyd etdiyim kimi videonu uzatmamaq üçün belə qərara gəldik ki, bir neçə hissə çəkək. Ümidvaram ki, video sizə bu problemi həll etməkdə kömək olacaq. Siz isə Solo Auto kanalına abunə olub videonu bəyənməyi unutmayın. Sizinlə Rəşad idi. Özünüzə və avtomobilinizə yaxşı baxın.